Salam əziz izləyicilərim. 2021-ci ilin iyul ayının 12-dən 18-nə qədər olan dövrə əhatə edən üzlər haqqında həftəlik proqnozları nəzərinizə çatdırmaq istəyirəm. Əvvəlcə bir məlumatda xatırladım ki, YouTube kanalımda üzlər haqqında həm aylıq proqnozları, həm həftəlik proqnozları, həm də günlük proqnozları yayımlayıram. Kanalıma abunə olub, digər proqnozları da izləyə bilərsiniz. İndi isə keçək proqnozlarımıza. Beləliklə, Qoç bürcü. Qoçlar üçün bu həftə bir qədər boş və mənasız həftələrdən biri olacaq. Həftənin ilk günündə maddi məsələlərin həlli ilə məşğul olacağınız görünür. İşlərinizi düzgün şəkildə qura bilsəniz, həftənin ikinci günündə maddi məsələləri tam şəkildə həll edə biləcəksiniz. Həm də çərşənbə axşamında karyeranızla bağlı da yüksəliş əldə edə bilərsiniz. Çərşənbə günü isə sağlamlığınıza diqqət yetirməyə çalışın. Əks təqdirdə həftənin sonuna qədər sağlamlığınızda problemlərin olacağı görünür. Cümə axşamı, cümə və şənbə günləri isə demək olar ki, gördüyünüz işlərin heç bir faydası olmayacaq. Odur ki, özünüzü çox da yormağa çalışmayın. Həmin günləri ailənizlə birlikdə istirahətlərə vaxt ayıra bilsəniz, daha yaxşı olar. Ümumiyyətlə, bu həftə sevgi baxımından çox da pis həftə deyil. Həftənin son günü isə işlə bağlı səfərlərinizin olacağı görünür. Həmən səfərlərdə də uğurlar var. Həftənin uğurundan istifadə etməyə çalışın. Buğa bürcü. Buğalar üçün bu həftə əsasən işgüzar bir həftə olacaq. Həftənin ilk günü bir qədər maddi xərclərinizin artacağı görünür, ancaq demək olar ki, hər şeyi həll edə biləcəksiniz. Çərşənbə axşamında isə ola bilsin ki, özünüzü bir qədər narahat hiss edəsiniz. Buna məhəl qoymadan işlərinizə davam etməlisiniz. Çərşənbə günü işlə bağlı başqa məkana üz tutacağınız görünür. Həmən məkanlarda da işlərinizin uğurla alınacağı görünür. Cümə axşamı, cümə və şənbə günlərində isə demək olar ki, gördüyünüz işlər sizi tamamən yorub əldən salacaq. Ancaq həvəslə işləməyə çalışın ki, həftənin sonunda zəhmətinizin bəhrəsini də görəcəksiniz. Ümumiyyətlə, bu həftə daha çox iş üçün uğurlu həftələrdən biridir. Həftənin son günündə isə növbəti həftənin işlərini planlaya bilsəniz, daha yaxşı olar. Həm də həftənin son günü sevgi münasibətləri baxımından daha çox uğurludur. Əkizlər bürcü. Əkizlər üçün bu həftə daha çox karyeralarında atdığı addımla yadda qalacaq. Həftənin ilk günündə maddi gedişlərinizi normal şəkildə qura bilsəniz, həm də həftə boyunca 3 dəfə qazanc əldə edə biləcəksiniz. Həftənin ikinci günündə yeni iş təklifləri ala bilərsiniz. Həmin təklifləri qəbul etməkdə uğur var. Həmin təkliflərin bir o qədər də qazancı olmasa da, müəyyən qədər büdcənizdə artım etmək üçün yaxşıdır. Həftənin üçüncü günü isə əsasən sevgi münasibətləri üçün uğurlu günlərdən biridir. Bugün yeni tanışlıqların da ola biləcəyi görünür ki, həmin tanışlıqların sonu da sevgi münasibətlərinə qədər gedib çıxa bilər. Cümə axşamı və cümə günləri isə karyeranızda yeni addım atmaq üçün uğurlu günlərdəndir. Çalışın ki, həmin şanslardan istifadə edib karyeranızda yüksələ biləsiniz. Həm də karyeranızda yüksəliş əldə edə bilsəniz, şənbə günündə büdcənizdə də yüksəliş əldə edə biləcəksiniz. Həftənin son günündə isə özünüzü yorğun və əzgin hiss edəcəksiniz. Sağlamlığınıza diqqət yetirsəniz, daha yaxşı olar. Xərçəng bürcü. Xərçənglər üçün bu həftə karyera baxımından demək olar ki, təcrübə qazandıran bir həftə olacaq. Həftənin ilk gününü əsasən maddi problemlərin üzərində köklənəcəksiniz. Ancaq işlərinizi düzgün şəkildə planlaşdırsanız, maddi məsələlərin öhdəsindən gələ biləcəksiniz. Ancaq cümə axşamında çalışın ki, mübahisələrdən və münaqişələrdən yan qaçasınız. Əsasən də ailə daxilində yaranacaq münasibətlərin pozulması görünür. Həftənin üçüncü günündə isə karyeranızla bağlı yeni addımlar atmağa cəhd edəcəksiniz. Ancaq çalışın ki, həmin cəhdlərinizi elə üçüncü gündə tamamlamağa çalışasınız. Cümə axşamı və cümə günlərində isə demək olar ki,
etdiyiniz cəhdlərin bir o qədər də faydası olmayacaq. Odur ki, həmin günlər istirahətə ayırsanız daha yaxşı olar. Şənbə günündə isə əvvəl gördüyünüz işlərin görünməyən tərəflərini üzə çıxarmağa çalışın. Ümumiyyətlə, əldə etdiyiniz ancaq üzə çıxa bilməyən, bir növ görünməyən məsələləri üzə çıxarmalısınız ki, daha çox uğur qazana biləsiniz. Həftənin son günündə isə karyeranızda yeni addımlar atmaq üçün uğurlu fürsətlər ələ düşəcək. Ancaq çalışın ki, həmin fürsətlərə çox da maddi xərciniz çıxmasın. Əks təqdirdə həftənin sonunda pulsuz qalarsınız. Şir bürcü. Şirlər üçün bu həftə daha çox işgüzar həftələrdən biri olacaq. Həftənin ilk günündə özünüzü bir qədər narahat hiss edəcəksiniz. Çalışın ki, sağlamlığınıza diqqət yetirəsiniz. Çərşənbə axşamında isə karyeranızda yeni addımlar atmaq üçün uğurlu şanslar ələ düşəcək. Həmin şanslardan istifadə edə bilsəniz, həftənin üçüncü günündə yeni iş təklifləri də alacaqsınız. Həmin təklifləri qəbul etməkdə də uğur var. Həm də həftənin üçüncü günü sevgi münasibətləri üçün uğurlu bir zamandır. Çalışın ki, həmin fürsətlərdən istifadə edəsiniz. Cümə axşamında gördüyünüz işlər isə sizi daha çox yoracaq. Ümumiyyətlə, həftənin ikinci yarısı daha çox işlə bağlı olacaq. Həftənin ikinci yarısında gördüyünüz işlər sizi yorsa da narahat olmağa dəyməz. Ancaq çalışın ki, işlərinizi şənbə gününə qədər yekunlaşdırasınız. Ümumiyyətlə, həftənin ikinci yarısı sevgi münasibətləri üçün o qədər də uğurlu deyil. Çalışın ki, həftənin son günündə sevdiyiniz insanlara vaxt ayırasınız və sevdiyiniz insanlarla birlikdə gəzintilərə və istirahətə çıxa bilsəniz, həm özünüzü, həm də onları xoşbəxt etmiş olarsınız. Qız bürcü. Qızlar üçün bu həftə daha çox büdcələrində artımla yadda qalacaq. Həftənin ilk günündə özünüzü bir qədər narahat hiss etsəniz də bunu ciddiyə almağa dəyməz, çünki yaranmış problemlər ötəridir. Həftənin ikinci günündə isə gördüyünüz işlər sizi daha çox yorub əldən salacaq. Həm də həftənin birinci yarısı sevgi münasibətləri üçün o qədər də uğurlu zaman deyil. Ancaq həftənin ikinci yarısı sevgi münasibətləri üçün də uğurlu zamandır. Həm də həftənin ikinci yarısında karyeranızda yüksəliş də əldə edə biləcəksiniz. Həftənin dördüncü günündə büdcənizdə artım da əldə edə biləcəyiniz görünür. Çalışın ki, maddi gedişlərinizi düzgün şəkildə edəsiniz ki, həftənin sonunda yenə də gəlir əldə edə biləsiniz. Həftənin 5-ci və 6-cı günlərində isə karyeranızda yeni addımlar atmaq üçün uğurlu fürsətlər əldə edəcəksiniz. Həmin fürsətlərdən istifadə edə bilsəniz, bazar günündə yeni işlərə başlaya biləcəksiniz. Əsasən bu işlər öz ideyalarınızdan irəli gələn işlər olacağı görünür. Bu həftə yeni işlərə başlamaqda uğur var. Tərəzi bürcü. Tərəzilər üçün bu həftə o qədər də uğurlu həftə olmayacaq. Həftənin ilk günündə daha çox özünüzü əsəbi və gərgin hiss edəcəksiniz, ancaq özünüzü ələ almağa çalışın. Həftənin ikinci günündə isə yeni iş təklifləri ala bilərsiniz. Həmin təklifləri qəbul etməyə dəyər, ancaq həmin təkliflərdən irəli gələn işləri bu həftə deyil, növbəti həftədən başlasanız daha yaxşı olar. Çərşənbə və cümə axşamında isə gördüyünüz işlərin demək olar ki, heç bir faydası olmayacaq. Çalışın ki, bu günlərdə daha çox istirahətə vaxt ayırasınız və həftənin növbəti günlərində görəcəyiniz işləri planlaşdıra bilərsiniz. Cümə günündə isə sevdiyiniz insanlara vaxt ayırmağa çalışın. Ümumiyyətlə, həftə boyunca işə vaxt ayırıb sevdiyiniz insanları demək olar ki, tamamilə unutmuşsunuz. Əgər cümə günü sevdiyiniz insanlara vaxt ayıra bilməsəniz, şənbə günündə həmin insanla aranızda mübahisələrin və münaqişələrin yaranacağı görünür. Əgər mübahisələr və münaqişələr yaranarsa, bilin ki, bunun səbəbkarı və təqsirkarı sizsiniz. Çünki həftə boyunca onlara qarşı laqeyd davranmışsınız. Ümumiyyətlə, şənbə günü münasibət aydınlaşdırmaları üçün də uğurlu zaman deyil. Həftənin son günü isə
kariyeranızda yüksəliş əldə etmək üçün uğurlu fürsətlər ələ düşəcək. Ən azından həmin fürsətlərdən istifadə edib həftəni nikbin şəkildə başa vurmağa çalışın. Əqrəb bürcü. Əqrəblər üçün bu həftə işgüzar bir həftə olacaq. Həftənin birinci yarısında ola bilsin ki, özünüzü bir qədər narahat hiss edəsiniz. Bu həftənin ilk günündən özünü biruzə verəcək. Sağlamlığınıza bir qədər diqqət yetirsəniz, daha yaxşı olar. Çərşənbə axşamında isə işlə bağlı başqa məkana üz tutacağınız görünür. Həmin məkanlarda da işləriniz pis getməyəcək. Odur ki, şanslarınızdan normal şəkildə istifadə etməyə çalışın. Çərşənbə günündə isə yenidən özünüzü bir qədər narahat hiss edəcəksiniz ki, bu da işin yorğunluğu ilə bağlı ola bilər. Cümə axşamı və cümə günündə isə gördüyünüz işlər sizi daha çox yoracaq. Ancaq həvəsdən düşməyə dəyməz, çünki çəkdiyiniz zəhmətin bəhrəsini də görəcəksiniz. Şənbə günündə isə günün birinci yarısında gördüyünüz işlər daha çox olacaq. Ancaq çalışın ki, günün ikinci yarısında sevdiyiniz insanlara da vaxt ayırasınız. Həftənin son günü isə münasibət aydınlaşdırmaları üçün əlverişli gün deyil. Çalışın ki, həftənin son gününü təşrikdə keçirəsiniz. Ümumiyyətlə, bu həftə sevgi münasibətləri üçün o qədər də uğurlu həftə deyil. Oxatan bürcü. Oxatanlar üçün bu həftə qazanc əldə etmək üçün ən uğurlu həftələrdən biridir. Həftənin ilk günündə gördüyünüz işlər ağır və yorucu ola bilər. Ancaq həvəslə işləyin ki, günün sonunda zəhmətinizin bəhrəsini də görəsiniz. Həftənin ikinci günündə isə kariyeranızda irəliləyiş əldə etmək üçün yeni addımlar ata bilərsiniz. Kariyeranızla bağlı çərşənbə günündə başqa məkanlara da üz tuta bilərsiniz. Həmin məkanlarda da işlərinizin yaxşı gedəcəyi görünür. Cümə axşamı və cümə günündə isə kariyeranızda konkret olaraq yüksəliş əldə edə biləcəyiniz görünür. Çalışın ki, həftənin şansından istifadə edəsiniz, özünüz də addım atmağa çalışasınız ki, həmin addımların nəticəsini də görə biləsiniz. Həftənin şənbə günü isə büdcənizi xeyli artıra biləcəyiniz görünür. Həftənin bazar günündə sevdiyiniz insana daha çox vaxt ayırsanız yaxşı olar. Həm də həftənin son günündə öz ideyalarınızı həyata keçirib yeni işlərə də başlaya bilərsiniz. Oğlaq bürcü. Oğlaqlar üçün bu həftə demək olar ki, bir qədər boş və mənasız həftələrdən biri olacaq. Həftənin ilk günündə özünüzü narahat hiss edəcəksiniz. Əsasən bu narahatçılığınız əsəb sistemi ilə bağlı olacaq. Çərşənbə axşamı və çərşənbə günü günün birinci yarısına qədər yeni iş təklifləri ala bilərsiniz. Həmin təklifləri qəbul etməkdə uğur var. Çalışın ki, həmin təkliflərdən irəli gələn işlərə növbəti həftə başlayasınız. Həmin təkliflərdən irəli gələn işlər sizə yüksək qazanc vəd etməsə də müəyyən qədər büdcənizi artırmaqda köməklik edəcək. Cümə axşamında isə özünüzü çox da yormamağa çalışın, çünki bugün gördüyünüz işlərin çox da faydası olmayacaq. Cümə və şənbə günlərini isə sevdiyiniz insanlara vaxt ayırmağa çalışın. Sevdiyiniz insanlarla birlikdə istirahətə çıxa bilsəniz, daha yaxşı olar. Əks təqdirdə, bazar günü sevdiyiniz insanlar onlara qarşı laqeyd olmağınızdan şikayətlənəcəklər və onlar da sizə qarşı laqeyd davranacaqlar. Bu isə şəxsi münasibətlərin pozulmasına gətirib çıxara bilər. Odur ki, həftə boyunca münasibətlərinizin hansı səviyyədə qalması özünüzün əlindədir. Dolça bürcü. Dolçalar üçün bu həftə işgüzar bir həftə olacaq. Elə həftənin ilk günündən yeni iş təklifləri ala bilərsiniz. Həmin təklifləri qəbul etməkdə uğur var. Həm də həftənin ilk günü sevgi münasibətləri üçün uğurlu gündür. Sevdiyiniz insanlarla vaxt keçirə bilsəniz, həm özünüzü xoşbəxt hiss edərsiniz, həm də həmin insanları xoşbəxt etmiş olarsınız. Həftənin ikinci və üçüncü günlərində isə maddi məsələlərinizin bir qədər önə çıxacağı görünür. İşlərinizi düzgün şəkildə planlaşdırsanız, maddi problemlərin həllini də tapa biləcəksiniz. Cümə axşamı və cümə günündə isə gördüyünüz işlər sizi daha çox yoracaq.
Ancaq zəhmətinizin bəhrəsini də görəcəksiniz. Ona görə də həvəslənib düşməyin, həvəslə işləməyə çalışın. Şənbə günündə isə sevdiyiniz insanlara da bir qədər vaxt ayırsanız daha yaxşı olar. Ümumiyyətlə, həftə boyunca gördüyünüz işləri də şənbə günü tamamlamalısınız. Bazar günündə isə yeni tanışlıqlar ola bilər ki, irəlidə həmin tanışlıqlar sevgi münasibətlərinə də gedib çıxa bilər. Həm də bazar günü öz ideyalarınızı həyata keçirmək üçün yeni fürsətlər də əldə edəcəksiniz. Həftənin şansından istifadə edib, işlərinizi uğurlu şəkildə qurmağa çalışın. Balıqlar bürcü. Balıqlar üçün həftənin əvvəli münasibətlər baxımından gərgin keçəcək, ancaq həftənin ikinci yarısı kariyera baxımından uğurlu olacaq. Demək olar ki, həftənin çox hissəsi sizin üçün uğurludur. Həftənin elə ilk günündə çalışın ki, mübahisələrdən və münaqişələrdən qaçasınız. Əsasən, birinci gün ailə daxilində problemlərin və münasibət pozulmalarının yanacağı görünür. Həftənin növbəti günündə isə ola bilsin ki, bu problemləri işdəki insanlarla aramızda olan münasibətlərə də aparıb çıxarasınız. Ancaq evdə olan problemləri evdə qoysanız daha yaxşı olar. Ümumiyyətlə, həftənin çərşənbə gününü günün ikinci yarısından sonra və cümə axşamı kariyeranızda yeni addımlar atmaq üçün uğurlu şanslar əldə edəcəksiniz. Çalışın ki, həmin fürsətlərdən istifadə edə biləsiniz. Həmin fürsətlərdən maksimum istifadə edə bilsəniz, həftə boyunca həm kariyeranızda yüksəliş əldə edəcəksiniz, həm də büdcənizdə yüksəliş əldə edəcəksiniz. Həftənin son günündə isə çox pul məsrəf etməməyə çalışın. Əks təqdirdə növbəti həftələrdə pulsuz qalarsınız. Əziz izləyicilərim, bu həftəlik büdcələr haqqında olan proqnozlarım bu qədər. YouTube kanalıma abunə olub, digər proqnozları da izləyə bilərsiniz. Kanala abunə olarkən zınqrov işarəsini vurmağı unutmayın ki, yeni videolar yüklənərkən xəbərdar olasınız.